bu yardımlardan biz dəfələrlə müraciət eləmişik ki, o yardımlardan biz də yararlanaq. Hal-hazırda o yardımlar hələ gəlib bizə çatmayıb. Müraciət eləmişik, müraciətimiz yəni boşunadır. Kanalımıza müraciət edən şikayetçi İsmail Məmmədov qeyd edir ki, işsiz olsa da dövlətin işsizlərə karantin müddəti üçün ayırdığı bir dəfəlik 190 manat müavinəti ala bilmir. Ona işsiz statusunun olmadığını bildiriblər. Şikayetçi qeyd edir ki, o dəfələrlə məşğulluq mərkəzinə müraciət etsə də müraciətinə baxan olmayıb. Mən Mərdanov İsmail İsmixanoğlu, Akıstafa rayonunun Hərsənsi kəndində yaşayıram. Hal-hazırda bu ev qaldığım ev müvəqqəti sığınacaqdır. Evliyəm, 3 uşağım var. Cənab Prezidentin ayırdığı ki, bu 190 manat pul var idi, o bizə şamil olunmur. Çünki deyirlər, sizin işsiz statusunuz yoxdur, işsiz statusunuz yoxdur bizim. Onunla yanaşı kəndlərə ayrılmış yardımlar var. O yardımlardan biz dəfələrlə müraciət eləmişik ki, o yardımlardan biz də yararlanaq. Hal-hazırda o yardımlar hələ gəlib bizə çatmayıb. Müraciət eləmişik, müraciətimiz yəni boşunadır. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərinə müraciət edir və onun problemlərinin aradan qaldırılmasını xahiş edir. Mən xahiş edirəm cənab prezidentdən, mən xahiş edirəm Mehriban xanımdan ki, bizim bu işimizə baxılsın. Şıx puludur, qaz puludur, bunları ödəyə bilmirik. Yəni, çatdıra bilmirik, öhdəsindən gələ bilmirik. Xahiş edirik, bizi nəzərə alsınlar. Çox xahiş edirik.